Sumqayıt Şəhər Polisi İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən şəhər ərazisində yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi və piyadaların vurulması ilə nəticələnən yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsədilə profilaktik tədbirlər həyata keçirilib. Reyd zamanı mövcud keçidlərdən istifadə etməyərək, öz həyatları ilə bərabər digər hərəkət iştirakçılarına da ciddi təhlükə yaradan piyadalar saxlanılaraq, onlarla maarifləndirici söhbətlər aparılıb. Həmin piyadalara yol hərəkətinin təhlükəsizliyi barədə məlumatlar verilib. Piyada keçidi qalır. Piyada keçidindən keçmək lazımdır, zəhmət olmasa. Burada təhlükə yaranır sizin həyatınıza da, maşın sürücülərə də. Zəhmət olmasa piyada keçidindən keçəndə çimənliyi əzirsiz orada. Piyada keçidi 5 metrəlikdə də oradan keçmək lazımdır. Polis əməkdaşlarının etdikləri xəbərdarlıqlara baxmayaraq, yolun piyadalar üçün nəzərdə tutulmayan hissəsindən istifadə edən şəxslər barəsində inzibati protokollar tərtib olunub. Reydlər zamanı mövcud piyada keçidlərindən keçməyən piyadalarla maarifləndirici söhbətlər aparılmışdır. Onlara yol hərəkəti təhlükəsizliyi barəsində məlumatlar verilmişdir. Sumqayıt sakinləri olan piyadalara və sürücülərə tələbimiz və tövsiyəmiz ondan ibarətdir ki, yol hərəkəti qaydalarına riayət etsinlər. Qeyd edək ki, Sumqayıt şəhər ərazisində piyadaların və digər hərəkət iştirakçılarının təhlükəsizliyini təmin etmək məqsədi ilə bu cür profilaktik tədbirlər mütəmadi olaraq həyata keçiriləcək.